Sponsor: Bilasuvar rayonunda yerleşen Banu Tibb Mərkəzi, 1676 yükdaşıma şirkəti, Təşkilat dəstək, Bakımol Ticaret Əyləncə Mərkəzi və Ulduz 8555 Ailə Taksi təqdim edir. Axşamınız xeyir olsun, Lider TV-nin elə ay evyəsi verilişinin dəyərli izləyiciləri. Hər birinizi xoş gördük. Bahar əhval ruhiyyəli bir həftə keçirdik. Artıq Novruz ərəfəsindəyik, Novruz bayramını qeyd edirik. Hər birinizi bayram münasibəti ilə təbrik edirik. Elə bugün də verilişimiz sırf bayram buraxılışı olacaq sizlər üçün. Təbii ki, başlayar başlamaz bizim öz təşəkkürlərimiz və mənim öz təşəkkürlərim var. Geyimə görə mən Glamour Boutique-ə təşəkkürümü bildirirəm. Onu nəzərinizə çatdırım ki, Xalqlar, Nizami və 28 filiallarına gündəlik eləcə də ziyafət geyimləri gəlib mütləq Glamour-a baş çəkməlisiniz. Beləcə keçid alırıq verilişimizin ərsəyə gəlməsində bizə dəstək olan, kömək olan sponsorlarımızdan biri elə Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzidir ki, Banu Tibb Mərkəzinin heç bir tərifə ehtiyacı yoxdur. Xoşbəxt Ağayevan rəhbərliyi altında orada peşəkar həkim kollektivi çalışır ki, siz eləcə də biz gedib sağlamlığımızı əmin əllərə tövsiyə edə bilərik. Sizi Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi ilə tanış edirik. Burada həkim terapevt Xoşbəxt Ağayevan rəhbərliyi altında exokardioqrafiya ürək müayinəsi, Cənub bölgəsində ilk dəfə Almaniyadan gətirilmiş Medozon komfort aparatı ilə ozon terapiyası, kardioloji, terapevtik, pediatrik və analoqu olmayan 4D formatında UZI xidmətləri həyata keçirilir. Banu Tibb Mərkəzi peşəkar və ixtisaslı həkimləri ilə sizin ixtiyarınızdadır. Ünvan: Biləsuvar rayonu, Heydər Əliyev prospekti 15B. Telefon 070-215-01-15. Verilişimizin təşkilatı dəstəyi isə bu gördüyünüz məkandır. Bakımol Ticaret Əyləncə Mərkəzi. Öz təşəkkürümüzü bildiririk Bakımol Ticaret Əyləncə Mərkəzinə. Burada sizin istirahətiniz üçün bütün şərait yaradılıb, bir günlük istirahətiniz üçün fitness mərkəzi, gözəllik mərkəzi, geyim mağazaları, parfumeriya və ən sayda mağaza var ki, siz gəlib burada bir günlük istirahətinizi tam olaraq yekunlaşdıra bilərsiniz. Növbəti təşəkkürüm isə 1676 yükdaşma xidmətinədir ki, siz bu xidmətə bütün operatorlardan zəng etməklə yükdaşma xidməti, təmizlik xidməti, usta xidməti və digər əlavə xidmətlərdən istifadə edə bilərsiniz. Əlavə xidmətlərə isə qablaşdırılma, mebellərin sökülüb yenidən yığılması və digər xidmətlər daxildir ki, siz bunların hər birindən elə ay evyəsinin adı ilə zəng vurub daha endirimli qiymətə yararlana bilərsiniz. Yükünüz var, o zaman doğru ünvandasız. Yüklərinizi bizə əmanət edin. 1676 yükdaşma şirkəti istənilən növ yüklərinizi ünvana peşəkar işçi komandamız tərəfindən tam təhlükəsiz və sığortalı şəkildə çatdırılmasını təmin edir. 1676 yükdaşma şirkəti sizə minimum qiymət, yüksək keyfiyyət və 24 saat xidmət təklif edir. 1676 yüklərinizi bizə əmanət edin. Bəli, gördüyünüz kimi mən bugün təkəm. Hal-hazırda Bakımolda heç bir qonağımız yoxdur. Bəs görəsən qonağımız kimdir və hardadır? Bu sualların cavabını bilmək istəyirsə, bizi izləməyə davam edin. Bizsə, mənsə bir stəkan çayım içib yola düşəcəm. Gəlib çatdıq, indi fikirləşirsiniz ki, görəsən bura haradır, bu qız neynir? Keçən veriliş Habilgil də qonaq olmuşduq yadınızdadırsa. Ondan sonra Habil gedibmiş, sən demə, balıq tutmaq. Ona görə də maşında başqa papaq yoxdur. Sırf bu papaq var, biz də məcburuq buna papaq ataq. Kimi atacaq görəsən papaq?
uşaq vaxtı qalada demək olar ki, bayram ərəfəsində, bayram vaxtlarında papaq atmadığım həyət qapı qalmırdı. Yəqin ki, fikrimlə razılaşarsınız, bina evlərində bu elə də asan olmur. Yəni, gizləməyə yer tapmır uşaqlar. İndi biz də çalışacaq, papaq atıq, görürsün, harada gizlənəcək, gizləməyə yer də yoxdur. Necəsiz? Günarə xan, bizi gözləmirdiniz deyəsən hələ. Kirləşdiniz gecə. Günarə xan, görəyinə qoyub papağımızın içinə. Baxın. Hələ bayram, bəli, hazırlıqları görməmişsiniz deyəsən. Gəlin, istəyirsiniz, içəri girək. Necəsiz Günarə xanım? Biraz tez gəl deyə elə bil. Dedim, gələk sizə papağa taq, xəbəriniz olmaz. Belişimiz başlayandan sizə bildirmişdim ki, sürpriz bir insanın evində qonağı, Günarə Vizarovanın evində qonağı bizim dəyərli psixologumuz. Yəqin ki, iş tapdıq belişinə Günarə xanımı tanıdınız. Necəsiz Günarə? Çox sağ olun, təşəkkür edirəm. Çox şadım. Çox sağ olun. Haradan ağlınıza gəldi ki, biz evimizə qonaq dəvət eləyəsiniz? Həm bayram əhval ruhiyyəsidir, həm çox dəyərli dostlarımsınız, sevimli kanalımdır, bayram əhval ruhiyyəsində fikirləşdim ki, görüşsək daha yaxşı olar. Bəli. İstəyirsiniz gəlin keçək içəri, qonaqlarımız olacaq, qonaqlarımızı hələ açıqlamamışıq. Bizim də qonağımız var. Salam. Oy, necəsiz? Bugün psixologlar yığmışıq bura. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Necəsiz? Sağ olun, xəstəcəsiz. Çox sağ olun, yaxşı olasınız. Bəli, bugün Günarə xanımın evində qonağıq, çox maraqlı bir veriliş olacaq. Qonaqlarımız da kimdə onların heç birini açıqlamıram. Qapı döyüldüyücə onları bir-bir sizlərlə tanış eləyəcəm, onları isə təqdim eləyəcəm. Günarə xanımın mətbəxindən çox xoşum gəlir. Özü kimi evi də, mətbəxi də, qlamurundur, belə rəngarəngdir. Günarə xanım, özünüz hazırlayacaqsınız da bugün hər şey. Bəli, bəli, özüm hazırlayacaq. Nə hazırlamışsınız qonaqlara? Şəkər bura, paxlava. Hələ ki, Novruz bayramı yeməkləri, qəşən aşımız var. Özünüz, açığı bizim indiyə kimi, yəqin ki, tamaşaçılarımız da çox gözəl bilir ki, verilişimizdə yemək yemirik, getdiyimiz evlərdə yemək yemirik, çayımızı içib çıxırıq. Amma bugün Günarə xanım bizim üçün aş dəmləyib, özünüz eləmsizdə dəqiq. Dəqiq. İndi baxırlar Günarə xanımın bu gözəlliyinə fikirlər, şübhə yaranır hamda ki, görəsən bu xanım yemək pişirə bilir, təbii ki, pişirir. Özə mən bildiyim qədərilə xəstə idiniz də, sağ olun. Bəli, dünən çox belə, həqiqətən ciddi xəstə idim, qızdırmam var idi. Hətta İnstagrama qoydum, çox sağ olsun əzizlərim, dua etdilər. Bugün şükür ki, sağ-salamat sizi qarşılaya bildim. Günarə xanım bizə desəydik ki, uşaqlar xəstəyəm, bəs alınmır deyəcəkdim, 100% bizə bəhanə gətirir Günarə xanım. Yox, təbii. Yaş ki, sağ oldunuz. Qonağımız gəlib çatıb, görəsən kimdir qonağımız? İlk qonağımız gəldi. Salam, xoş gəlmişsiniz. Necəsiz? Çox sağ olun, siz necəsiz? Qapıda deyirlər, heç vaxt görüşməzlər, daha görüşdük. Qapıdan uca keçdi içəri, oldu. Gəlin, keçin. Birini istəyirsiniz. Necə ürəyəli istəyirsiniz, belə keçin. Gəlin, xoş gəlmişsiniz Aytaç xanım. Xoş gördük. Necəsiz? Necə gəldiniz? Yolçuluğunuz necə keçdi? Yaxşı keçdi, yaxşı gəldi. Gəlin. Günarə xanımın evində qonağıq. Rəvan bəyə yəqin tanıdınız, psixoloq. Salam, salam, xoş gəldiniz. Gəlin, keçin, əyləşin. Əyləşin, harada əyləşin? İstəyirsə elə əyləşin burada. Ya istəyirsə keçin, o başdan əyləşin. Niyə belə gec gəldiniz? Qoy gəlim yanınıza, mən bu dəqiqə sizi danışam. Tək gəlmisiniz? Nədən gözləyirdiniz məni?
Sizi nə bilim, sizə çox tək getmirsiniz axana gəl. Sizi bu gün cüt gözləyirdim. Doğru da. Bu gün belə oldu, tək gəldim. Bəli, bu gün Günara xanımın evində qonağı. Xoş gəlmişik. Bilirsiniz, sizdən başqa kimlər qonaq olacaq? Məzurə xanımı bilirəm. Hə, da sizə deyirəm, siz açıqlayın. Məzurə xanım, sonra yadımdan çıxdı. Məna, hə, Məna dostumuz. Olacaq, qonağımız maraqlı olacaq. Ən birinci mən gəlmişəm. Bəli, artıq ikinci qonağımız da gəlib çıxdı. Mənzurə xanım, gəlin qarşılayaq. Mənzurə xanım. Salam, xoş gəlmisiniz, səfa gətirmisiniz. Nəsibə varay olsun. Çox sağ olun. Necəsiniz, Mənzurə xanım? Gəlin, keçək içəri, verin çantanızı. Ay, canım, gözüm. Mənzurə xanım gəldisə, ürəyimiz açılmışdı. Keçin, əyləşin elə burada. Heç nə olmaz. Necəsiz, Mənzurə xanım? Niyə belə gec gəldiniz? İnanırsan, Allahın dostum, bayram qabağı bilirsən də çəkilir. 4 dənə çəkiliş yola verib gəlmişəm. Bura çatdım, indi də 5-də canlı gedəcəm. 7-dən 9-a gücünə gəlib çatmışam, Allahın dostum. Bayramlarımız hamımızın mübarək olsun. Aytacı çox istəyirəm, çox şadam ki, bugün Aytac mənim yanımdadır. Allah onun balalarına da kömək olsun, kocasına da, həbsinə, necə deyərlər, doğrudan çox gözəl oldu. Əynimizi dəyişdiniz, gəldiniz? Yox, əslində, 3 dənə çəkilişi bundan eləmişəm, bundan o birisini əynimi dəyişəcəm. Yəni, vaxt olmuyor. Lap yaxşı, heç nə olmaz. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Qonağımızın biri, Məna. Hələ yoldadır, gəlir. O deyəsən, axşam... Məndən də gec gələn var, görürsən mi? Öldürürdüm bayaqdan onu. Dedim, da səsimi çıxartmayayım, eybi yox, Məna hamıdan gec gələcək. Heç kimi tələstirməyim. Məna da mənim qonşumdur. Gec gəlsən onu, yəni yola vermək lazımdır da. O coraqdan gəlir, sumqayıqdan gəlir. İnşallah gəlib çıxar, narahat olma. Bəli, bu günlərim gəldik. Günara xanım sağ olsun, bizi qonaq qəbul elədi evinə. Günara xanım, qonaqlarımızı sevirsiniz də, yəqin ki, xanımlar da hələ ki, bəyimiz gəlib çıxmayıb. Amma bir dənə çay versinlər, öldürməyin mən. Mütləq, mütləq. Bəlkə deyirəm, elə gedə çayımızı hazırlayaq, sonra gəlib söhbət eləyərik. Yürək, uçuşum incan, əşəbə can, içməm dikrey. Neyniyə deyirəm, çox sakitçilikdir. Bəlkə bir dənə mahnı gəlsin. Bəh, bəs sən bu qəyəndə olan yerdə. İnşan verməyəcəm, heç sənə çayçı. Hə, doğrudan qoymuram, mən çayımı içmə. Eyb yox, qoy oxuyum, sonra rahat-rahat çayımı içərəm. Qoy mahnımız da gəlsin.
Mənim ürəyim sənsən. İfadı. Bu arada Mənzurə xanım, eləcə də Aytaç xanım artıq verilişimizdə ikinci dəfədir ki, qonaqdılar. Bəyənirsiniz də verilişimizi ki, bu günlərin vaxt ayırıb gəlir. Sizin verilişi kim bəyənmir ki? Əsas odur ki, sizi bəyənməsələr sizə qapı açmazlar. Bəli. Əsas odur ki, sizi bəyənirlər, sizi evlərinə dəvət eləyirlər. İnsan var ki, qapının o deyir qlazokda, nə deyirlər? O gözlüyündən baxır, görür ki, kimsə, yəni tanımadığım insandır, evdə yoxdur. Amma baxıb görürlər ki, siz gəlirsiniz, qapılar açılır, bu nə demək? Demək, sizi sevirlər. Yəni, hər kəs sevinir ki, siz onların qapısını döyüb deyirsiniz ki, ay evyəsi. Bəli, bu arada bayram münasibəti ilə bu xalqımıza, ölkəmizə nə deyir? Hə, bu bayram münasibəti ilə hər kəs ürəkdən təbrik edirəm. Ekran qarşısında bizi izləyən xanımlar, bəylər. Bu bizim yeni ilimizdir. Yeni iliniz mübarək olsun. Noruz bayramınız mübarək olsun. Hər kəsə can sağlığı, xoşbəxtlik və süfrələri bax belə bol-bol naz nemətlərlə dolu olsun. Neyniyim, necə eləyim deməsinlər. Canları da sağ olsun. Bəli. Öpürəm. Bu emosional danışığın ardından keçid alırıq psixoloqlara. Günarə xanım və Ravan bəy. İstəyirəm sizdən xalqımıza, ölkəmizə belə deyim də, arzularınızı səsləndirəsiniz, mən də eşidim. Amma ondan öncə istəyirəm, bilim ki, havalar dəyişir, yaza doğru gedirik. Yəni, psixoloji baxımdan hansı yeniliklər olacaq vətəndaşlarda? Siz başlayın. Ən birinci, mən də bir evyəsi olaraq hər birimizə xoş gəldim deyirəm. Ay evyəsi komandasına da təşəkkür edirəm. Bugün tapdıq bəy yoxdur, mən onu imanı yad etmək istəyirəm ki, onun yeri doğrudan da görsənir, onun da işlərində uğurlar arzu edirəm. Mənzurə xanım demişkən, əgər insanın qapısı doğrudan da qonaq üçün açılırsa, deyir nə xoş o insanın halına. Yəni, qonaqdan əvvəl Allah onun ruzusunu verir. Bunu hər zaman biz bilirik. Mən çox şadam ki, doğrudan da bizə qonaq gəlmişsiniz. Bu bayram əhval ruhiyyəsində hər birinizə, necə ki fəsilin, o deyir, hər fəsilin öz sihri, seyri var da. Yaz da elə bir fəsildir ki, insanın doğrudan da əhval ruhiyyəsində o qədər xoş, o qədər müsbət hallar olur ki, bugün də mənim, belə deyək, evimin dəyərli dostum Rəvan bəydir. Bir yerdə fəaliyyət göstəririk. O psixoloji halın cavabını mən Rəvan müəllimə bəli, deyirəm ki, Rəvan müəllim desin, cavablandırsın. Mən bir evyəsi kimi ancaq hər birinizə xoş gəldim deyirəm. İlk öncə qonaqlarımızı da salam verirəm. Mən artıq bu evdə qonaq deyiləm təbii ki. Günar xan sağ olsun ki, dəvət elədi və gözəl qonaqların kontekstində mən də çıxış elədim və xalqımızı bu gözəl ənənəvi bayramımız münasibəti ilə təbrik edirəm. Bu mövzumuzla bağlı cavab olaraq demək istəyirəm ki, ümumiyyətlə fəsil dəyişəndən dəyişənə bu yaz fəslidir və bu payız fəslidir. Əksər hallarda bu xanımlarda müşahidə olunur ki, stres və irrasional davranışlar müşahidə olunur ki, bu nə olan bir şeydir? Stresi biz bilirik nədir? İrrasional davranış isə qərarsızlıqla qarşılaşan bir davranış formalarıdır. Qısa olaraq onu deyə bilərəm ki, xanımlarımız, bizim əzizlərimiz, bizim belə vardı, belə deyək, törətməkdə böyük rolu olan yaradılışlarımız, heç də özünüzü üzməyin. Çox sağ olun, təşəkkür edirəm. Bəli, təbii ki, psixoloqlara hər zaman ehtiyac var. Allah sizləri var eləsin. Mənə belə gəlir ki, psixoloqlarla adam söhbət eləyəndə şəxsən mən özüm çox rahatlaşıram. Sen olarım, sen aldığım nefesim sen.
Çox gözəl ifa gəldi Aytacıdan. Sual verdiniz ki, bayaq doğrudan bayramı hiss eləyirik. Bayramın əhval-ruhiyyəsini sizin gəlişinizlə doğrudan da o deyir, qoy bugün başlanğıc olsun, bundan sonraki bayram əhval-ruhiyyəmiz davam etsin. Çox gözəl əhval-ruhiyyədəyik. Bəli, indiyə kimi verilişlərdə düzdür olurdu belə bayram buraxılışları. Amma səhər proqramlarının birində, Lider TV-nin səhər proqramlarının birində mövzu qoymuşdular ki, əvvəlki adət-ənənələr sizcə keçibmi övladlara, yəni yeni nəsillərə? Sizdən nələrsə keçib, sizdən indi görə-görə gəlmişsiniz də, yəni əvvəl nə var idi, hansı adət-ənənələr var idi ki, onlar unudulub və yaxud da yaşayır. Məsələn, papaq atmadı, o dərəcədə də məncə uşaqlar atmırlar. Amma atırlar. Papaq atma atırlar, amma bəziləri unudulub. Yəni, qulaq falına getmək olan bir şey unudulub. Yəni, biz uşaq olanda üzüyü dolayıb, baxar görək nə var, nədir, qismətimiz nə var açılacaq, neçə yaşında açılacaq, ola bilsin. Mənə elə gəlir, valla, bu ki, telefon var, bu sosial şəbəkələr var, mənə elə gəlir ki, onların dadını da hamısını bu qaçırdım. Sən də denə, sən də övladların var, onlara... Belə deyim də, bir miras kimi qoyun da, indidən öyrəşdirin. Çarşəmbələri falan qeyd elədiniz heç olmasa? Normal şəkildə, yəni, hamı kimi biz də qeyd elədik. Bayaq papaq atdıdan danışdınız. İndiki uşaqlar valla qapını döyürlər. Əvvəl yenə biz qapını döyəndə gizlənərdik. İndikilər durub papağı bizə verirlər ki, götürün bunu, doldurun, bizə verin. Yəni, mən çox olub bu necə ildə, son bu 2-3 ildə mən bundan rastlaşmışam. Necə deyim, yəni, əksinə, yəni, məncə heç itirilməyib hər dəfə. Əsas insanın özündən asıdır. İnsan, yəni, bayram əhval-ruhi, yəni, özü yaratmalıdır. Çünki hər cür insanların problemi də ola bilər, nə bilim. Onu bayrama qatmamalıdırlar, düşünürəm. Amma mən bir dəfə, elə bil ki, biz coratda böyümüşük də, yəni, məhələ olanda daha maraqlı olur da. Yəni, bu bina evlərində bilmirəm necə olur da, uşaqlar ola bilsin qapını döyməyə utanırlar, nelə. Amma coratda, məsələn, həyət evlərində bir qonşumuz var idi, içinə su doldurmuşdu. Heç çıvaqda, həmişə də o, yəni, pis xatirənlə xatırlayıram da, deyirəm ki, mən sevinə-sevinə getmişdim ki, oradan nəsə bir paxlava şəkər buraya qoz fındıq. Amma ki, ola bilər, bəlkə günah məndə idim, üçüncü dəfə idi atırdım papaq ora. Bir də göz su doldurum, yəni çox utanmışdım, yəni dedim, ondan sonra keç bir də mən papaq atmaram. Hə, bəxtinizi bir daha sınan yazıb atılar. Yeah.
Mənzurə xanım, küsülü olduğunuz... Kız məndən nə istiyorsun? Kimsə var mı? Küsülü var, olduğunuz kimsə var? Var, amma adını demirəm. Adını demirəm, eldən ayıbdır. Hə? Yox, heç fikrim də yoxdur onunla, heç zaman barışmaram. Yani, bəydi yoxsa xanım? Bəydi, küsülü olduğum bəydi. Adını baş harfini deyin, heç olmaz. Yox, heç nə başın, nə axşağısın. Heç birini demərəm, sadəcə küsülmüşəm. Yəni, mən elə xanım deyiləm, kimsə mənim xətirimə dəysin. Sizdə var kimsə, küsülü olduğunuz? Valla, nə deyim, Məhamad olduğu kimi məndə də. Hər kəs də var da, bu normal bir şeydir, həqiqətən. Deyin, maraqlı olsun da. Yox, nə biləmə, var da belə insanlar var. Siz heç başı onu da deməz. Mən yox, demirəm. Bəli, Mənzurə xanım gələndə də demişdi ki, başqa çəkilişə gedəcək, ona görə də biz onu saxlaya bilmirik. Aha, təbii ki, bayram ərəfəsidir, tədbirlər çoxdur, çəkilişlər çoxdur, konsertlər çoxdur. Mən üzrlə hesab eləsin Gülə xanım da, həmişə evinə şadlığa gələk, həmişə bax belə ürəyiniz açıq olsun, süfrəniz kimi, mən nə deyirəm?
Allah herkese kalbine göre versin. Her zaman canın sağ olsun. Çok sağ olun. Sağ olun. Sağ olun. Sağ salamat. Sağ salamat. Biz de devam edirik. Gidin. Sağ salamat. Sağ olun. Hoş gelmişsiniz. Həmişə siz gələsiniz, Məna müəllim. Necəsiz? Gəlin. Salam əleyküm, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Buyurun, keçin. Gəlin, əyləşin. Aytaç xanım, bayaqdan sizi gözləyirik. Gözümüzün kökü saralıb. Hamın arazıçılığını bildir. Keç, əyləş. Buyur. Belə hörmət qoydusu, gerçən adam başda oturursunuz. Utandırmağa çalışırıq sənə, haradaydın? Haradaydın? Bəli. Sənətçi haradalar, propkada yolda. Yatıb qalmışdın? Hə, biraz yatıb qalmışdım, həm də yollar biraz tıxacı idi. Yaxşısan nənə səsi? Şükürallah, yaxşıyım. Bəli, Məna da artıq ikinci dəfədir ki, verilişimizin qonağıdır. Xoşdur ona bizim verilişimizdə gəlib iştirak eləmək. Bəli, bəli. Başqa bir söhbət ola da bilər. İstəyənlər necə asan ayırdı Mənim böyük eş kimi kiçik yalan ayırdı Biz ayrılan deyildi, biz zaman ayırdı İllər sonra görüşdü, bu dəfə bir ay Biz ayrılan deyildi, biz zaman Sonra görüştüm bu dəfə bir ay Dərdimizi bölüşdüm bu dəfə bir ay Hatirələr qalar yaşananlardan sonra Bu sevgi öyrəşibdir bizi həsrətlə yorar Görüş yeri var idi gecikərdin sən ora İkimiz də gecikdik bu dəfə bir ay Biz ayrılan deyildik bizi zaman ayırdı İllər sonra görüşdü bu dəfə bir ayrı Dərdimizi bölüşdü bu dəfə bir ayrı Zaman ayırdı İllər sonra görüşdü Bu dəfə bir ayrı Dərdimizi bölüşdü Bu dəfə bir ayrı Bəli, Mənadan da gözəl ifa gəldi. Məna, nə demək istəyirsən? Bu bayram belə deyim, münasibəti ilə nə demək istəyirsən? Və xanıma təşəkkür edirəm ki, belə gözəl gündə qapısını evimizin üzümüzü açıb sizə də təşəkkür, minnətdarlığımı bildirirəm ki hər zaman demişəm efirlərdə mənim kimi, bizim kimi gənclərə yer ayırdığınıza görə dəstək olduğunuza təşəkkür, minnətdarlığımı bildirirəm sizin televiziyada heç nə, bayramımız mübarək çox sağ ol, keçim Aytaca, Aytac sən nə demək istəyirsən, artıq verilişimizin sonuna çatırıq mən də həmçinin təbrik edirəm bayram münasibətinə xalqımızı Neçə belə bayramlara çıxaq, həmişə belə elimizə gözəl bayramlar olsun, gözəl günlər olsun xalqımız üçün. Günlərə xanıma çox təşəkkür edirəm ki, qapısını bizim üçün açdı. Çox gözəl oldu, çox xoş oldu sizlərlə söhbət eləməkdə. Bu belə, hamını təbrik edirəm, sizlərə də təşəkkürümü bildirirəm. Bayramınız mübarək olsun. Evyəsinə,
əziz dostum Günara xanıma təşəkkür edirəm ki, gözəl bu qarşılama elədi və qonaqlarımıza da təşəkkürümü bildirirəm ki, gəldi, ən azından tanış olduq. Günara xanım, buyurun, siz nə demək istəyirsiniz? Mən də əlbəttə bütün deyilən sözlərə qoşuluram. Bayramımız mübarək, xoş əhval ruhiyyə. Bu bayram hər birinin deyir, elə arzular var ki, insanın daxilindədir. Sözlə ifadə olunmayan arzular var, deyir, ən gizli arzularımız da yerinə yetsin. Və mən də təşəkkür edirəm ki, mənim belə deyək, evimin, ocağımın yaraşığı bayramı siz oldunuz. Bəli, mən də təşəkkürümü bildirirəm hər birinizə, gəldiyinizə görə, gəlib iştirak elədiyinizə görə. Verilişimizin artıq sonuna gəlib çatırıq. Təbii ki, bizim də öz təşəkkürlərimiz var. Verilişimizin sponsorlarından biri olan Banu Tibb Mərkəzinə öz təşəkkürümüzü bildiririk. Biləsuvar rayonunda yerləşir Banu Tibb Mərkəzi. Gəlin, reklam rolikimiz var, birlikdə izləyək. Sizi Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi ilə tanış edirik. Burada həkim-terapevt Xoşbəxt Ağayevanın rəhbərliyi altında ekokardioqrafiya ürək müayinəsi, cənub bölgəsində İlk dəfə Almaniyadan gətirilmiş Medozon Comfort aparatı ilə ozon terapiyası, kardioloji, terapevtik, pediatrik və analoqu olmayan 4D formatında UZI xidmətləri həyata keçirilir. Banu Tibb Mərkəzi peşəkar və ixtisaslı həkimləri ilə sizin ixtiyarınızdadır. Ünvan Biləsuvar rayonu Heydər Əliyev prospekti 15B. Telefon 070-215-0115. Növbəti təşəkkürümüz də 1676 yükdaşma xidmətindədir ki, siz də bütün yüklərinizi 1676-ya həvalə edə bilərsiniz. Sığortalı şəkildə yüklərinizi gəlib daşırlar, başqa bir məkana aparırlar. Belə deyim, evinizdən götürülən əşyaların, avadanlıqların təhlükəsizliyinə tam olaraq zəmanət verilir. Gəlin, 1676 yükdaşma xidmətində reklam rolikini izləyək. Yükünüz var, o zaman doğru ünvandasız. Yüklərinizi bizə əmanət edin. 1676 yükdaşma şirkəti istənilən növ yüklərinizi ünvana peşəkar işçi komandamız tərəfindən tam təhlükəsiz və sığortalı şəkildə çatdırılmasını təmin edir. 1676 yükdaşma şirkəti sizə minimum qiymət, yüksək keyfiyyət və 24 saat xidmət təklif edir. 1676 yüklərinizi bizə əmanət edin. Bəlaqdan deyək Meyxana və deyək Ramiz qardaşımıza, nə Ramiz deyək bir kəlmə. Ay ev hiyyəsi düzgün aparır hər işi, bayram gününə salmışsız bu çəklisi. Ay ev hiyyəsi dəvət edib verilişi, şirin eləyək söhbəti bayram günü, şirin eləyək söhbəti bayram günü, şirin eləyək söhbəti bayram günü, şirin eləyək söhbəti bayram günü. Demə, bizi qüssə kədər üzübdü, gələn kimi şairə çay süzübdü. Sağ olsun Gülnarə xanım düzübdü, süfrəyə naz neyməti bayram günü, süfrəyə naz neyməti bayram günü, şirin eləyək söhbəti bayram günü, şirin eləyək. Şükür olsun düşdü yaxşı zamana, qalma cindən sən mənə gəl bir canə. Bir balaca gecikmişəm nüranə, mənə etmə töhməti bayram günü, mənə etmə töhməti bayram günü, şirin eləyək söhbəti bayram günü, almışıqsa dəvəti bayram günü, şirin eləyək söhbəti bayram günü, almışıqsa dəvəti bayram günü. Bayramda yansın hər evin çırağı, bayramda yansın hər evin çırağı, hər evin inşallah olar qonağı, oddan tullanaq və ataq papağı, gedək mənə qapıya ataq papağı, sevindirək milləti bayram günü, sevindirək milləti bayram günü, şirin eləyək söhbəti bayram günü. Bəli, beləcə bugün biz Günayrı xanımın evində gözəl dostlarımızla, sənətçi dostlarla birlikdə olduq, bayram buraxılışımızı deyərdim ki, çəkdik. Növbəti ay eviyyəsi kimin evində olacaq, kimin evində baş tutacaq, onu ancaq bizi izləsəniz biləcəksiniz. Hələli isə hələli. Sponsor Biləsuvar rayonunda yerləşən Banu Tibb Mərkəzi, 1676 yükdaşıma şirkəti, təşkilat dəstək, Bakımol Ticarət Əyləncə Mərkəzi və Ulduz 8555 ailə taksi təqdim etdi.